Salam, bu mövzu ən yaxşı video dərs müsabiqəsi üçün hazırlanıb. Mövzumuz Amerika Birləşmiş Ştatlarıdır. Mövzuya başlamazdan öncə biliklərimizi bir qədər yada salaq. Biz bilirik ki, yeni qitə olan Amerika qitəsi 1492-ci ildə Christopher Columbus tərəfindən kəşf edilib. Daha sonra İtaliya səyyahı Amerigo Vespucci Columbus'un kəşf etdiyi torpaqların yeni qitə olduğunu sübut edir və bu qitə Amerika adlandırılır. Amerika'nın yaranması Amerika qitəsində yeni dövlətçilik ənənələrinin əsasını qoyur. George Washington'un əsasını qoyduğu müstəqil dövlətçilik prinsipi inkişaf elətdirilir. Bununla yanaşı Avropa dövlətləri arasında ziddiyyətlər, ölkənin Avropa və Asiyadan kənarda yerləşməsi, qitədə onun rəqibinin olmaması Amerikanın ərazisinin genişlənməsini təmin edir. Bəs bu dövrdə Amerikada hansı tarixi proseslər baş verdi? Onun qitədəki hegemonluğunun tarixdəki rolu nədən ibarət oldu? 18-ci əsrin ikinci yarısında müstəqil dövlətin yaranması, hərbi xərclərin az olması, geniş münbit torpaqlar və bol faydalı qazıntılar Amerikada iqtisadiyyatın inkişafı üçün əlverişli şərait yaratdı. Avropadan gələn mühacirlərin sayı artdı. Amerika gəmiçiliyin inkişafına görə İngiltərədən sonra dünyada ikinci yeri tutdu. 1800-cü ildə Amerikada prezident seçkiləri keçirildi. Prezident seçkilərində Thomas Jefferson qalib gəldi. O, ölkəni möhkəmləndirmək üçün bir sıra tədbirlər həyata keçirdi. Seçki sənzini ləğv etdirdi, borclular və məhbuslar üçün humanist qanunlar qəbul edildi və 1808-ci ildən ölkəyə kölələrin gətirilməsi qadağan edildi. İngiltərənin Şimali Amerikadakı müstəmləkələrini geri qaytarmaq cəhdi 1812-ci ildə yeni müharibəyə səbəb oldu. Bu tarixə ikinci İstiqlaliyyət müharibəsi kimi daxil olmuşdur. Müharibə 1812-1814-cü illəri əhatə edir. Müharibə zamanı yerli hinduların bir hissəsi məhv edilmiş, qalanlar isə Mississippi çayından qərbə tərəf köç edilmişdir. Müharibənin nəticəsində 1814-cü ildə Amerika və Böyük Britaniya arasında Kent müqaviləsi imzalandı. İngiltərə Amerikaya öz müstəmləkəsi kimi baxmaqdan əl çəkdi. 19-cu əsrin əvvəllərində Avropada aparılan müharibələr Amerikaya öz ərazilərini genişləndirməyə imkan yaradır. Əsrin ortalarına kimi Luiziana, Florida, Şimali Kaliforniya və Texas Amerikaya birləşdirilir. 1846-cı ildə Greqan, 1848-ci ildə Yeni Meksika Amerikaya birləşdirildi. Şimalla Cənub ştatları arasında iqtisadi inkişaf fərqli yolla gedirdi. Quldarlığın ləğv edildiyi şimalda sənaye inkişaf edir, kənd təsərrüfatında fermer təsərrüfatı üstünlüyü qazanırdı. Cənubda isə kənd təsərrüfatında qul əməyi hakimiydi və quldar plantasiyaları üstünlüyü təşkil edirdi. Burada İlgari seçkili daha dərin kök salmışdı. 1854-cü ildə Amerikada Respublikaçılar Partiyası yaradıldı. 1854-cü ildə yaradılan Respublikaçılar Partiyasında rəhbər rol sənaye burjuaziyasına məxsus idi. Fəhlələr, fermerlər, ticarət və sənaye burjuaziyası Respublikaçılar Partiyasının tərəfdarı idilər. 1860-cı ildə Amerikada Respublikaçılar Partiyasının nümayəndəsi Abraham Lincoln prezident seçildi. Cənub quldarları Abraham Lincoln'un prezident seçilməsinə cavab olaraq ittifaqdan çıxıb konfederasiya yaratdılar və Jefferson Davis'i prezident seçdilər. Bu qarşıdurma ölkədə vətəndaş müharibəsinin başlanmasına gətirib çıxardı. Əslində vətəndaş müharibəsi və ya ikinci burjuva inqilabı adlandırılan bu müharibə 1861-65-ci illəri əhatə edir. Müharibənin səbəbi sənaye baxımından inkişaf etmiş şimalla quldarlığın hökm sürdüyü cənub ştatları arasında ziddiyyətlərin kəskinləşməsi idi. Müharibənin gedişində 1862-ci ilin sentyabr ayının 17-sində Antietam döyüşü baş verdi. Döyüş ABŞ ordularının üstünlüyü ilə nəticələndi. Müharibə zamanı Anakonda planı tətbiq edildi. 1865-ci ildə General Grant'ın başçılığı ilə Şimal ordusu Konfederasiyanın paytaxtı Richmond şəhərini tutdu. Vətəndaş müharibəsi başa çatdı. Nəticədə Şimal ştatları qələbə qazandı və Amerikada quldarlıq münasibətləri ləğv edildi. Amerikada aqrar məsələlər həll olundu. Müharibə zamanı tətbiq edilən Anakonda planı düşmən qüvvələrinin mühasirəyə alınaraq mühasirə halqasını daraltmasıdır.
Lincoln hökuməti daha çox tərəfdar qazanmaq və müharibədə üstünlüyü ələ keçirmək üçün 1862-ci ildə iki tədbir həyata keçirir. Bunlardan biri azadlıq haqqında bəyannamə və homestedlər haqqında qanundur. Azadlıq haqqında bəyannamə 1863-cü il yanvar ayının 1-dən qüvvəyə mindi və Cənub ştatlarında köləlik ləğv edildi. Homesteadlər haqqında qanun torpaq becərmək istəyən və Amerikaya qarşı qiyamda iştirak etməmiş hər bir Amerikalı ailə başçısı 10 dollar ödəməklə pulsuz olaraq 65 hektar torpaq sahəsi aldı. 1865-ci ildə aprel ayının 14-də Abraham Lincoln sui-qəsd nəticəsində qətlə yetirilir. 1866-cı ildə Amerika Konstitusiyasına edilən düzəlişə görə qaradərililər ağlarla bərabər mülki və siyasi hüquqlar əldə edirlər. Amerikada quldarlığının ləğvi və kənd təsərrüfatında kapitalizmin fermer yolunun inkişafı, dəmir yollarının çəkilməsinin geniş miqyas salması, istehsalda ən yeni elmi kəşf ixtiralardan istifadə olunması sürətli iqtisadi inkişafı təmin edir. Sənayenin yeni sahələri avtomobil, elektrotexnika, neft və kimya sənayesi inkişaf edir. İnhisar birliyi olan trestlər yaranır. Trest tərkibinə daxil olan müəssisələrin özlərinin istehsal, satış, hüquqi müstəqilliklərini itirdikləri inhisar formasıdır. İlk trest John Rockefeller tərəfindən yaradılıb, ona Cənab Milyard deyə müraciət edirdilər. Digər bir trest Polad trestidir. Onun sahibi John Morgan idi. Dünya iqtisadi böhranından sonra Amerikada islahatlar həyata keçirildi. İslahatların ən görkəmli nümayəndələrinin biri də Theodore Roosevelt idi. Theodore Roosevelt'in prezidentliyi dövrü 1901-1909-cu illəri əhatə edir. Onun birinci prezidentliyi dövründə Konqresdə trestlər əleyhinə qanunlar qəbul edilmiş, iri trestlərin fəaliyyətinə dövlət nəzarəti qoyulmuşdu. Theodore Roosevelt'in ikinci prezidentliyi dövründə dövlətin iri inhisarçılar üzərində nəzarəti genişlənmiş, Amerika böyük dayanıq siyasəti yeritmişdi. Böyük dayanıq siyasətinə əsasən Amerika, Latin Amerikası ölkələrinə qarşı zor işlətmək siyasətini davam etdirir. Theodore Roosevelt'e göre Amerika'nın borcu beynəlxalq polis rolunu öz üzerine götürmektir. William Taft'ın prezidentliği dövrü 1909-1913. illeri əhatə edir. O, dollar diplomatiyası siyasetini hayata geçirmiştir. Amerika borc verməklə Latin Amerikası ölkələrini yarım müstəmləkəsinə çevirir. Prezident Woodrow Wilson'un dövrü 1913-1921. illərə əhatə edir. Onun siyasi kursunun əsasını yeni demokratiya təşkil edir. O, vergilərin azaldılması, trestlərin əleyhinə qanunların qəbul edilməsi, 8 saatlik iş günü təyin edilməsi və s. islahatlar həyata keçirmişdir. Bank islahatı haqqında qanuna əsasən ölkə 12 bölgəyə bölünmüş, hər birində Federal Ehtiyat Bankı yaradılmışdır. Əmək Nazirliyi yaradılmışdı. 1913-cü ildə senatorların xalq tərəfindən seçilməsi haqqında konstitusiyaya düzəlişlər edilmişdi. Həm Theodore Roosevelt'in, həm William Taft'ın, həm də Woodrow Wilson'un keçirdikləri islahatlar nəticəsində Amerikanın mövqeyi möhkəmləndirildi. Amerika sənaye istehsalının həcminə görə dünyada birinci yerə çıxdı. Dərsimiz bu qədər. İzlədiyiniz üçün təşəkkür edirəm.